Salam dostlar. Mən Xəyal. Salam dostlar, mən Adəm. Biz bugün sizə Clash of Clans'ın ikinci bölümünü qarşıdırıq. Dostlar, bildiyiniz ki, mən Clash of Clans'ın birinci bölümünü çəkdim, amma yəni xoşlamadınız. Xoşlamadınız. Onun gördə mən biraz güldəndim. Hatta artıq 8 olur belə deyəm. Bəzi şeylər maksimum oldu. Bəzi şeylər zəyir. Dostlar, bəzi divarlarımız buldu, hava savunması buldu, bir qarqas buldu. Barbarımız 2, oxçumuz 3, devimiz 2. Balımız 4, büyücü 4, əjdarha 2, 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 Valkyrie, bir bəbək əjdərha. Bunu görsən kim at? Bunu kim at görsən? Bu tərəfdə bir əjdərha. Bu tərəfdə bir əjdərha. Oxçularımız da 10 olur. Ama bura manca bu tərəfdə. Dostlar, klanımızın yardımcısıydı. Hətta yerimiz də var. Və qalib gəlirik. 26-dan 9-dan. Bu da dünya birincisi Adəm. Baş incə salın. Dostlar, üçüncü yerdə bizim klanımız. 4 dənə ulduzumuz çatın. Tərkdə saldırıya gedək, hə? Hə? Bura! Bu, yaxşıdır. Onu yüzləndirsən, olar. Sandra bilsəydin. Buradan da.
Şey de... Balon götür. Niye? Bak şimdi, geç olur, geç olur. Balon da olur. Birerden uzaklar, balon götür. Bir sene kız götürüyor, şartsın. Oh!
Bəli dostlar və videomu sonlandırıram. İkinci, üçüncü bölümdə. Mənim bilirim. Bu nə baş belə dəyə? Üçüncü bölümdə. Video gələcək üçüncü bölümdə. Sonlandırıram.